Hörmətli izləyicilər, Zaqatala rayonunun Əliabad qəsəbəsindən mənbəmiz daha bir informasiya, video çəkiliş bizə çəkərək göndərib və qeyd edir ki, daha bir sex hər tərəfdən bağlı, qapıları bağlı və meşənin içərisində fəaliyyət göstərir və bu sexdə də kifayət qədər qeyri-qanuni şəkildə əldə olunmuş meşə materialları istehsal olunur və bu sexdən Regional Ekologiya İdarəsi və Regional Meşə Təsərrüfatı İdarəsinin xəbəri var və onlar burada gecə-gündüz işləyirlər və buradan yeşik və s. materiallar istehsal edərək Respublikanın ayrı-ayrı rayonlarına və mebel sexlərinə göndərirlər. Mənbə həmən ərazidə olub, qeyd edir ki, hazırda qızğın iş gedir orada və burada Bu sexdə tender deyilən bir söhbətin olmadığını bildirir. Bu yanan ərazidə həmin o istehsal zamanı əldə olunan, belə deyək ki, o qırıntı materialları yandırılır və hər tərəfdən bağlıdır ərazi, hasar var və kolluqlardan ibarətdir. Yalnız girişi bir tərəfdən deyir var, o da o qapıda gecə-gündüz bağlı olur. Bütün əməkdaşlar avtomobilləri ilə və yaxud elə-belə həmin əraziyə daxil olduqdan sonra qapılar bağlanılır və orada iş görülür. Heç kəs həmin əraziyə buraxılmır. Nə tərsə olub həmin ərazini lentə alıbdır, görünür, kolluq ərazidən lentə alıb, deməli, mənbə. Çox maraqlı bir görüntülərdir. Görünür ki, orada həqiqətən iş gedir və bu da Növbəti bir sujet kimi əlaqədar qurumlara tərəfimizdən göndərilə bilər. Yəni, əlaqədar qurumları üçün araşdırma predimiti ola bilər ki, araşdırılsın, görək, burada deyilən fikirlər, səslənən iddialar nə dərəcədə realdır. Yəqin ki, Regional Ekologiya İdarəsi və Meşə İdarəsi bu ərazinin, yəni bu sexin harada yerləşdiyini bilirlər. Ola bilməz ki, onların xəbəri olmasın bu məsələdən. Ancaq hər halda vətəndaş bu informasiyanı göndərib, biz də onu dərc edirik. Əgər qanunsuzluq varsa burada, qeyri-qanun fəaliyyət növü varsa, onda rəsmi qurumlar inanırıq ki, bununla bağlı tədbir görəcək və həmin qanunsuz iş görənlər ciddi şəkildə cəzalandırılacaq. Yox, əgər doğrudan da bu tender yolu ilə həyata keçirilirsə, həmin zamanda yəqin ki, onlar bizə, yəni kütləvi informasiya vasitələrinə bu haqda məlumat verəcəklər və biz bu mübhəmin, bu şübhələrin aradan qaldırılması üçün onu tərc edib işıqlandırmaya hazırıq. Hər bir kəsə müraciət edirik ki, ərazidə baş verən belə sexlər varsa rayonlarda çəkib atsınlar bizə, biz onları ictimailəşdirməyə hazırıq. Hörmətli izləyicilər, xahiş edirik ki, yayımı bəyənin, paylaşın, kanalımıza abunə olmağı unutmayın.